Xüsusi hərbi əməliyyat başlayandan indiyə kimi Rusiya Silahlı Qüvvələrinin 10 mindən çox hərbi qulluqçusu qarşı tərəfin hərbi texnikasının məhv edilməsinə və ya ələ keçirilməsinə görə xüsusi ödənişlər alıb. Bu barədə Rusiya Müdafiə Nazirliyindən bildirilir. Qərb isə Ukraynaya göndərdiyi hərbi texnikanın Rusiya tərəfindən kütləvi məhv edildiyini təkzib edir. Rusiya-Ukrayna ilə müharibədə fərqlənən hərbiçiləri pulla mükafatlandırır. Belə ki, döyüşlərdə Ukrayna hərbi texnikasını sıradan çıxaran və ya ələ keçirən hərbi əsgərə ayrıca buna görə pul verilir. Artıq 10 mindən çox belə hərbiçi mükafatlandırılıb. Rəqəmlər Rusiya Müdafiə Nazirliyi tərəfindən açıqlanıb. 2022-ci ildə 7064 Rusiyalı hərbçiyə 11586 ədəd Ukrayna hərbi texnikası və silahının şəxsi məhvinə görə müvafiq ödənişlər verilib. Bu il yanvarın 1-dən mayın 31-nə də olan müddətdə isə 3193 Rusiya hərbçisi şəxsən məhv edilmiş 4415 ədəd Ukrayna və Qərb hərbi texnikasına görə ödənişlər alıb. Qeyd edilib ki, ödənişlər hərbi hissə komandirlərinin əmirləri əsasında həyata keçirilir və hərbi qulluqçuların şəxsi maliyyə hesablarına köçürülür. Bundan əvvəl Rusiyalı müğənnilər Qriqor Leps və Nikolay Baskov Ukrayna Silahlı Qüvvələrinin texnikasını sıradan çıxardıqlarına görə hər Rusiya hərbiçisinə 1 milyon rubl ödəyəcəklərini vəd ediblər. Eləcə də musiqi prodüseri Vladimir Kislyov qərb tanklarının məhv edilməsinə görə hərbiçilərə pul mükafatı verəcəyini deyib. Bəzi ekspertlər bunu döyüşlərin biznesə çevrilməsi kimi qiymətləndirir. Qərb isə Ukraynaya göndərdiyi hərbi texnikanın Rusiya tərəfindən kütləvi məhv edildiyini təkzib edir. Hərbi ekspertlər də Rusiya Müdafiə Nazirliyinin bunu sübutu olaraq təqdim etdiyi videonun həqiqiliyinə şübhə ilə yanaşır. Amerika Birləşmiş Ştatlarının Müdafiə Naziri Lloyd Austin'in açıqlaması isə belə olub. Düşünürəm ki, Rusiya bizə məhv edilmiş 5 eyni maşını 1000 dəfə və 10 fərqli bucaqdan göstərib.